Çeçenistan rəhbəri Ramzan Kadirov özünün Telegram kanalında Rusiya prezidenti Vladimir Putin'e imzaladığı bir məktubu dərc edib. O, Putin'dən Çeçen xüsusi təyinatlı axmat bölmələrinin Baxmuta köçürülməsi barədə göstəriş verməsini xahiş edib. Mən Rusiya Federasiyasının Ali Baş Komandanı Putinə, Axmat bölmələrinin Baxmut şəhərinə yenidən birləşdirilməsi barədə göstəriş vermək xahişi ilə məktub imzaladım deyə yazıb. Bildirim ki, hazırda Wagner qrupu Baxmut ərazisinə cəlb olunub. Wagner'in rəhbəri Yevgeni Prigojin vəzifələrin mayın 10-unda Axmat bölmələrinə təhvil veriləcəyini bildirmişdi. Qrup mayın 5-də təxminən 7 aylıq əməliyyatdan sonra şəhəri tərk etməyə qərarına gəlib. Prigojin bunu Wagnerçilərin silahının tükənməsi ilə izah edib. Döyüşçülərin rəhbəri bildirib ki, Baxmutdakı Rus qoşunlarında kəskin sursatlar var və o, Rusiya Müdafiə Nazirliyindən qrupa daha çox sursat verilməsini tələb edib.